Salam, əziz və dəyərli YouTube izləyicilərim. Hər birinizə kanalımızda yenidən xoş gəltdik. Bu gün sizlər üçün gözəl bir bağımı çəklişinə gəlmişik. Çəklişə keçməmişdən öncə Bakı Bağları nömrə 1 YouTube kanalı və Bina Əmlak TV YouTube kanalını bəyənərək abunə olmağı unutmayın. Keçək çəklişimizə, əz dostlarım. Ev yerləşir şoğalan da, dəniz qırağında. Dənizlə məsafəsi Axırıncı evdə də bələdiyyə açdın qapını, getdin dənizə 50-60 metr, çibdən istirahət etdin, qayıtdın, gəldim. Hal-hazırda evin çəkilişini bəbələ göstərirəm. Bir dənə həyəti çəkəcəyəm sü üçün ümumi. Giriş burdadır. Sağda burda stadion yerləşir. Bir az təmirə ehtiyacı var. İndi detalları hamısını bir-bir izah edəcəm, qeyd edəcəm sü üçün. Burda Axransa nəzərdə tutulmuş üç otağlı evdir. Yəni hər bir şəraiti ilə də içərinə çəkilişinə eləmirəm. İçərində adam olduğu üçün narahat eləmirəm sizləri, onları. Üç otağlı, tam təmirli, hər bir şeydə qaydasında. <coughs> Keçək biz digər yerləri çəkək. Şəxsi özünə tikilmiş bağ evidir. Borakotelidir. Bax, Borakotelidir əziz dostlarım. dan belə çəkib. Bir az təstəss təklik eləyəcəm ki, e, çünki ev maşınlar böyüdü, həyat böyüdü. Burakatenlidir. Yəni bütün sistem yığılıb burada görürsüz. Hər bir sistem burada yığılıb. Burdan çıxdıq. Hah, bir də evin içindən bura da bir çıxış qapısı var. Ev 2008-ci ildə tikilib təmir olunub. Yəni o vaxtın bələdiyyədə ən yüksək səviyyəli materiallardan istifadə olunub. Bir balaca indi təmirə ehtiyacı var. Bura da bir otaqdır. Prezdirəm yenə yəni, test etsək isə yüzlərlə səbəblərincüki ev böyüdü. Yəni çox vaxt istifadə etəmirik. Burada belə bir setkəsi var sıratələmə üçün evin arxasıdır. Ora basenidir. Nə göstərəcəm? Keçək şey, burdona da ora, ora göstərim şey üçün. Burada həyətdə sanitar qovşaqları ayrı-ayrıdır. Keçək şey, bura, basenə doğru çəkək. burası dostlarım basenisi. Burası da e, tezəkəçilib bağa. Birəs yer yığış gedir dedi yana. Ona görə bəzi əşyaları indi səliqəsiz kimi görsənməsiniz, çünki yer yığış gedir burada, təmizlik işləri gedir. Mövsüm başlağı başlayıb. Yenə keçiblər ki, qalsınlar. Birəs təmizlik işlərinə gedir. Orada da onun yuyunmaq üçün digər otağıdır. Bura da basenisi. Keçək indi. Burdan da bax evin içinə giriş var. Mən də burdan daxil olmuram. Evin ön hissəsinə keçirəm. Yox başa. Pauza verim burada. Keçim evin ön hissəsindən davam eləyək. Əziz dostlarım, çəkilişimizə davam edirik. İndi evin içərisinə daxil olaq. gəlmək olar da. Salaməleykum. Bura giriş hissədir, əziz dostlarım. Solda paltar üçün, əlqablar üçün, məzarət üçün. Burdan düzünə bizim yerləşir qonaq otaq. Hansının yandıraq işıqların buradadır sizin qonaq otağı. Buradan sonra keçirik biz mətbəxə. Mətbəxdə çıxmırdı. Bura da mətbəx. Yer hamısı istip oldu. Yəni koridor, mətbəx istip oldu. Mərtəbələr arası da bu vəydə ev tikilib, hamısı monolit betondur. Yəni onu Deməsəm də onlardır. Yəni bir daha xatırladıram ki, ev bütün mərtəbələr arası hamısı istifoldur. Bura mətbəxdə, əziz dostlarım. İndi burdan keçəcəyik inşallah digər otaqlara. Keçmək olar bura. Hə, bir dənə pauza verək. Bəli, əziz dostlarım, orada çorba, balaq istirahət vaxtıdır, narahat eləmək istəmədi. Yaxşı, birinci mərtəbənin yataq otağıdır bura. Yəni burada da əlavə sanitari qovşağıdır. Burada işıqlar yanır da buranın yoxsa içərədən yanırdır? İçərədən. İçərədən də desən. Yoxsa yorqandan da prosto o yerdə yaxın. Heç yox, problem yoxdur, görsənir. Və buranın sanitari qovşağı. Buradan bir də bahəçə çəkim, evin arxası. Burdadır. Allah, keçək indi biz burada e, yerləşir bizim evin ayrıca sanitar otaq var orada, hamamı, duş kabin. Yəni yüksək səviyyədə nəzər lazımda hamısı yerindədir bəzi çaşqınlayan e, nələrsə var, onlarda problem yoxdur. Bura çölə çıxış qapısını belə qeyd elədim. Buradan hansı ki, bayaq sizin pavuzu çəkdim. çəkdim. Bax ora çıxışı göstərdim. İndi isə burdan çıxırıq bir baş ikinci mərtəbəyə, oranı da çəkək, test. qalxaq. Buradan qalxaq ikinci mərtəbəyə, dostlarım. Buradan dənizi göstərəcəm sizə. Burda indi ah, balacalar oboy eləz yıqapardı bunlar. Yüngül varı iş görmə ehtiyacı var. Burada yerləşir bir sanitari qovşağı. Ondan sonra bir yataq otağı yenə burda yerləşir. Yəni işıqları mebelləsdil. Hər otaqda kondisioner var. Burda da yenə bir sanitari qovşağıdır. Mövcuddur. Duş kabin, şulkası, istipolu, hamsi yerində. Qayıdıraq burdan. Bir növbəti böyük yataq otağına. Buranda yandıraq işıqları. Yanır elə yanır sönülü də. Yaş söndü, məşallah söndü. Hə. Prez indi işıqları aşağıdan söndürüb lazımla hesab eləyirsən. Bura da böyük yataq otağıdır. Həm də bilirəm, təzə qeyd eləmişəm ki, təzəkəsiblə bir az yer yığış gedir deyənə indi bəzi lampçalar işləməyə bilər də. Bura digər yataq otağı, uşaqlar üçün nəzərdə tutulub. Bura balkona çıxışdır. Hı? bura bağlıdirsən, açaquram. Aç bir dənə zəmin pürmüsü. Əlbəttə, o da sonra çıxıq. Ha, qıldı. Söp səfətəsi də var. Bura da bizim balkona çıxış. Zaldan da bura çıxış var. Əla. Dənizi görürsüz də. Qabaqdan, yuxardan lap yaxından göstərəcəm. Bura ikinci mərtəbənin qonaq otağıdır. Kamin. Təbii kamindir ya. Baxın. İşləyə vəziyyətdədir də, yəni istifadə edir. İstifadə olunur, qışda istifadə olunur. Həllə. Burdan indi çıxaq mansara. Mansara çıxaq dostlarım. Yola. Bir az yenə dəramçəklişi testəzə aparıram, üzrləsəm elə, çünki həyat böyük, maşallah, ev böyük. Yəni vaxt çatşın deyənə, hə? həm də siz yorulmuyorsunuz. Ha, hə, burda. Bir körpə uşağı yatıb. Ona görə çox bəknən danışa bilməyəcək, burda Mansurdur. Burada uşaqların oyuncaqlarını yığıblar bu otaqda. Bura sanitari qovşağıdır. Da Burada Bax, buradan da işığı dəyişməmişəm desən, elə çatdırmamısan. Burada sanitari qovşaqdır. Bax, burdan sizə tənizə göstərəcəm. Baxın. Yəni ən axırıncı həyətdir. Просто orada uşağı yatıb. Əsas oradan görsəniz dəniz, bir tərəfdə və yüngül var. Səsənəmi? Və buradan danışdı. Beləsiz dostlarım. Dəyərlil YouTube izləyiciləri bax yerləşir Şuvalanda, dəniz qırağında ən axırıncı həyətdir. Dənizlə məsafəsini gördük, yəni piyada çıxdıq. 1 dəqiqə dənizdə sür. Qiymətlə bağlı əlaqə saxlayarsınız, sənədləri qupca yerində, real alıcı ilə razlaşma ediləcək. Bir baş sizi evliyəsinə tanışdırəcək. İnşallah onun özü ilə tanış olacaqsınız. Ev yenə deyirəm, <coughs> bəzi xırdəçləri var görənləsi. Çünki yaydan yaya qalınıb deyənə, yəni qış vaxtlarında gəlinib gedinib. Bir də axranlar olub baxıblar, ailə baxıb o heç. Onda bəzi xırdamod işləri var ki, onlar düzəldilə bilər. Ev super səviyyədə təmir olunub, yüksək necə deyirlər, səviyyədə. İnşallah gəlib özünüz də canlı görə bilərsiz. Mənə bu günlük bu qədər. Bakı bağları nömrə 1 YouTube kanalı və binə emlak TV YouTube kanalımı bəyənər, abunə olmağı unutmayın. Sağ olun, sağlamlıqla qalın. İnşallah növbəti evlərdə görüşmək ümidilə. Sağ olun, sağollaq.